Yaxın vaxtlarda daşınmaz əmlakın qeydiyyatı üçün çıxarış və arxivlər elektron formada təqdim olunacaq. Vətəndaş daşınmaz əmlakın Dövlət Reyestri Xidmətinin ərazi idarəsinə gəlmədən reyestrdən çıxarış əldə edə biləcək. Bununla da kağız çıxarışın itirilməsi, yararsız hala düşməsi ilə bağlı problemlər ortadan qalxacaq. Bu vaxta qədər, yəni mövcud vəziyyətdə vətəndaşlarımız hüquq sahibləri müraciət edib, özlərinə məxsus daşınmaz əmlakların qeydiyyatını aparılarkən daşınmaz əmlaka dair çıxarışlar kağız formatda təqdim olunurdu. Bundan sonra isə vətəndaşlarımız müraciət edib, özlərinin arzu və istəklərinə uyğun olaraq həm kağız variantda, həm də elektron variantda tərtib olunmuş çıxarışları əldə edə biləcəklər. Vətəndaşlar elektron çıxarışda notarial alqı satqı, bank əməliyyatları zamanı həmçinin kommunal xidmət müqavilələrinin bağlanmasında rahatlıqla istifadə edə biləcəklər. Mülkiyyət sahibi əmlakın qeydiyyata alınması üçün ona təqdim olunan bildiriş vasitəsilə müraciət edərək qanunvericilikdə nəzərdə tutulmuş müddətdə elektron çıxarış əldə edə bilər. Elektron formatda vətəndaş bugün təqdim edəcəyimiz bu layihəyə uyğun olaraq evində, ofisində, ölkə daxilində, ölkə xaricində, yerləşməyindən asılı olmayaraq, harda olmağından asılı olmayaraq, istənilən zaman müddətində öz əmlakı ilə bağlı mülkiyyət hüququnu daşınmaz əmlakın dövlət reyestrindən çıxarışını elektron formada əldə edə biləcəkdir. Elektron formada verilmiş həmin çıxarış xüsusi elektron imza ilə təsdiq olunacaqdır və xüsusi iştirik koda malik olacaqdır. Hər bir dövlət orqanında elektron çıxarış qəbul olunacaqdır və keçərli olacaqdır. Qeyd edək ki, Əmlak Məsələləri Dövlət Komitəsi çıxarış və arxivlərin elektronlaşdırılması ilə bağlı qanunvericilik bazası hazırlayaraq hökumətə təqdim edib. Elektron arxivin və rəqəmsal elektron məlumat bazasının yaradılması üçün əmlaka dair 1,6 milyon kağız formada olan sənəd elektronlaşdırılıb. Gülnar Əzizova, Elvin Hacəliyev, CBC.